Kəlbəcərdə hərbi bayramı keçirmək həm də ona görə qürurludur ki, bu diyar bir güllə belə atılmadan işğaldan azad edildi. Niyə? Necə oldu ki, Azərbaycana bir qarış torpaq vermərik deyən düşmən bir güllə belə atmadan Kəlbəcəri boşaltdı. Özü də oynaya-oynaya, çıxmaq üçün bir neçə gün zaman verin deyərək. Düzdür, bu bir neçə gündən haylar yenə də özlərinə məxsus, öz dırnaq arası mədəniyyətlərinə, yaxud elə erməni xislətinə uyğun şəkildə yararlandılar. Ağaclar kəsildi, evlər yandırıldı. Yəni 30 il ərzində nəyi edə bilməmişdilərsə, cəmi bir neçə gündə bunu da etdilər. Bax, kimin kim olduğu elə bu görüntülərdə də tam şəkildə üzə çıxır. Bu görüntülər sözün həqiqi mənasında kimin vəhşi, barbar, terror düşüncəsi ilə yaşayan xalq, yaxud toplum olduğunu bütün çılpaqlığı ilə ortaya qoyur. Görəsən, bu ağaclar, bu daşlar, divarlar, bu torpaq haylara nə etmişdi ki, son bir neçə gündən yararlanmaqla ona belə zülm etdilər. Axı, ən azından 30 il ərzində üstündə gəzdiyinizə, çörəyini yediyinizə, kölgəsinə sığındığınıza, havasından, suyundan dadığınıza görə etməyəydiniz. Haylar, deyəcəksiniz ki, özümüz tikmişdik, özümüz də dağıtdıq. Gözəl bilirsiniz ki, kəsdiyiniz o ağaclar kimi yandırdığınız o evlər də sizin deyildi. Siz əkməmişdiniz, siz tikməmişdiniz. Bütün bunları əkən də, tikən də, daha sonra erməni dığalarının əlinə düşməmək üçün bir neçə gün yox, bir neçə saat ərzində dədə-baba torpağından çıxmaq məcburiyyətində qalan da Kəlbəcərlilər idi. O zaman Kəlbəcərdən çıxmaq üçün yalvararaq aldığınız bu bir neçə gün, qısa bir zaman ərzində ərazini viran qoymağın adı nə idi? Bunun yalnız bir adı, yalnız bir mənası var, düşmənçilik. Yalnız insana deyil, torpağa və bu torpağın üzərində nə varsa, hər şeyə düşmənçilik. Bax, erməni xisləti, erməni təfəkkürü məhz budur, əziz tamaşaçılar. Odur ki, bu vəhşiliyə yalnız insan övladı, yalnız Kəlbəcərlilər deyil, bu torpaq da, bu torpağın daşı da, suyu da, ağacı da, havası da lənət deyir. Amma lənətlənəsi yalnız erməni terroru, yalnız erməni barbarlığı da deyil. Həm də bu torpağın hayların əlinə keçməsində şərait yaradan daxili ünsürlərdir. O ünsürlər ki, keçmişin ayıblarından utanıb xəcalət çəkmək və ortaya çıxmamaq əvəzinə bəzən yenə də ictimaiyyət arasında görünüb, qeyrətdən, kişilikdən, namusdan dəm vurur. Necə deyərlər, utanmasan oynamağa nə var ki prinsipi? Amma bu xalq heç nəyi unutmuyor. Heç nəyi. Şuşa bəlaçın kimi Kəlbəcər rayonda qumara qoymuşsunuz. İndi onun uduzuma vaxtı çatıb. Xahiş edirəm, məni çağırın Milli Məclisdə, dindirin. Bəlkə Kəlbəcərin bu qumara uduzmasından onu azad edək. Mən indi sizə deyirəm, sabah saat 12-yə kimi vaxt verirəm. Əgər oldu, olmadı, olmadı, gəlib sizin yanınızda beynimə bir dənə güllənin çağı, burada da yıxılacam. Müharibə dövründə komandvit eləməlidir, Respublikanı idarə eləməlidir, Müdafiə Naziri və Ali Başkomandan. Bugün Azərbaycan Respublikasında nə Ali Başkomandan, nə Müdafiə Naziri heç bir iş etmək iqtidarında deyil. Ermənilər rasiyanan deyil, satılmayıb zəng gəlir, telqrama vururuq ki, bizə kömək gəlsin, deyirlər gəlir, qırzı təyərə gəlir, gəl. Kəlbəcər 1993-cü ilin aprel ayında işğal altına düşmüşdür. O vaxt hakimiyyətdə olan AXC Müsavat xəyanətkar cütlüyü Kəlbəcəri nəinki müdafiə etmirdi. Hətta Kəlbəcəri qurban verməyə hazır idi, bunu da etdi. Ondan əvvəl Laçin və Şuşa işğal altına düşdü və Kəlbəcərin işğal altına düşməsi ermənilərin planlarındaydı. AXC Müsavat hakimiyyəti talançılıqla, soyğunçuluqla məşğul olurdu. Orduya fikir vermirdi. Ordu təchizatına fikir vermirdi. Bu bölgədə yaşayan insanlara fikir vermirdi. Onlara biganə yanaşırdı. Və Kəlbəcər işğal altına düşdü. Və beləliklə Ermənistan öz arzularına, çox əsirlik arzularına çatdı. Ki, Qarabağla, Dağlı Qarabağ o zaman adlandırılırdı.
Bu bölgə ilə Ermənistan arasında canlı bağlantı olsun. Kəlbəcər, Laçın dağları bu bağlantının qabağını almışdır. Və Kəlbəcərin itirilməsi böyük faciə idi. Elə bu yerdə yaxşı bir söz yada düşür. Cinayəti törədənlə cinayətin törədilməsinə şərait yaradan eyni məsuliyyət daşıyır. Və bu məntiqlə prezidentin məhz həmin dövrün real mənzərəsini yaratması, Kəlbəcərin işğalına səbəb olan daxili dairələrin yaratmaz və xəyanətkar əməllərinə toxunması heç də təsadüfi deyil. Çünki bir daha deyirik, onlar da erməni qəsbkarlara qədər məsuliyyət daşıyır. Onlar da Kəlbəcərin işğalı nəticəsində didərgin düşmüş və 30 ildir dədə-baba yurduna qayıda bilməyən 53 mindən çox vətəndaşımızın, öldürülmüş 511 dinc insanın, əsir götürülmüş və itkin düşmüş 321 nəfərin yaşadığı faciənin, insanlıq dramının günahkarlarıdır.